Unutkanlıqdan qorunmaq üçün əsas olan sağlam həyat tərzi və aktiv həyat tərzidir. Bundan əlavə biz nə edə bilərik bu yöndə? İlk növbədə hesablamalarımızı kalkulator vasitəsilə deyil, əllə və yaxud da ki, kağız üzərində etsək daha məqsədə uyğun olar. Şeirlər, nəğmə sözləri əzbərləyə bilərik, eyni zamanda kağız oyunları oynaya bilərik, telefon nömrələrini yadda saxlamağa çalışa bilərik. Crossword həll etmək olar. Ən vacibi və ən mütləqi telefonlardan uzaq durmaq və daha az telefondan danışmaq gərəkir. Eyni zamanda da yağlı qidalardan, spirtli içkilərdən və siqaretdən uzaq durmaq unutkanlığı aradan qaldıra bilər.